Sizə Nabrandan çox gözəl bir məkandan söz açmaq istəyirəm. Təbiətin qoynunda, meşənin içində, hovuzu, oteli, restoranı, kotejləri. Bu meşənin içərisində elə bir gözəl lüks bir şərait yaradıblar. Təsəvvürünüzdə ailə ilə gələ biləcəyiniz, yaxşı istirahət eləyə biləcəyiniz, ruhunun dincəlməsini istəyə biləcəyiniz məkan necə ola bilər? Bax, elə o buradadır həqiqətən də. Maral Gölün kotejlərindən birinə daxil olacağıq. Elə karton açılır qapı. Mühafizə xidməti var, tam nəzarət var. İçəri keçəndə bir fərqli bir kotej hiss edəcəksiniz. Bu qonaq otağıdır. Məncə bəyənəcəksiniz, çox qəşəngdir. Yəni hər şey keyfiyyətlidir. Pərdəsindən, oturacağından, divanından tutmuş televizoru. Deməli burada bir sanitar qovşaq var içəridə. Keyfiyyətdə heç nəyi əsirgəməyiblər də. Yəni hər şeyin ən yaxşısını eləyiblər. Burada da 2 dənə otaqdır, yataq otağıdır, bir sanitar qovşaqdır. Burada bir yataq otağıdır. Bax belə. Kotejin 2-ci mərtəbəsində qəşəng səliqəli balkon da var. Eyvanı daha doğrusu belə deyim. Burada 2-ci otaqdır, 2-ci yataq otağıdır. Burada da bax belə qəşəng səliqəli dolabları var, yataqları var. Çox gözəldir. Hətta burada da balaca belə bir eyvan var. Həyətə baxmaq üçün, yəni belə daha açmıram. Baxa bilərsiniz üzü restoranlar, otel olan tərəf. Siz yəqin ki, bir çox yerlərdə istirahət eləmisiniz və bir çox kotejlərdə olmuşsunuz. Müqayisə eləndə hiss olunur ki, ən yaxşısı bu kotejlərdir. Gəlin bura. Maral Gölə. Otel, bəli, ən yaxşı otel, ən yaxşı kotej necə olmalıdır? Təsəvvürünüzdə necədir? Gəlib onu burada tapa bilərsiniz. Oteldəyik, 205-ci otaq məsələn. Bu da otel otağı, məncə möhtəşəmdir. Demək, burada bu otaqda 2 yataq otağı var. Bir yataq otağı buradadır. Bu yataq otağında, bax belə görürsünüz, çox gözəl şərait var. Burada da eyvan var. Mən deyərdim ki, bütün otaqların eyvanı var və buranın eyvanı nəfə çox gözəldir. Ki, versin, nə qəşəyəsin. Çox gözəl eyvanı var. Övladlarınızın əylənə biləcəyi çox maraqlı bir heyvanlar aləmi var. Onunla da sizi tanış edəcəm. Məncə, ən yaxşısını eləyiblər. Maralgöl restoranında, otelində, kotejində ən yaxşı nədirsə onu eləyiblər. Yəni, göründüyü kimi həqiqətən delədir. Bir sözlə, yol yaxındır. Bakı ilə Nabranın arasında olan yol məsafəsi 2 saat eləmidir. Çox rahat gəlmək olur. Özü də ödənişli yol var, sürətlə çox qəşəng gəlib çata bilirsiniz. Gəlin, otelindən, restorandan, kotejindən, təbiətindən, qidasından, istirahətindən istifadə edin. Maralgölə gəlin, Maralgöl istirahət mərkəzinə gəlin və ən gözəl nədir? Ailəvi gələ bilirsiniz.